otellər nəyə görə yeni erkən rezervasiyada ucuzdur, yay dönəminə gəldiyində eyni otaq alırsınız, sizdə sual yaranır ki, məsələn, mən indidən alıram eyni otaq kateqoriyalı otaqdır, yayda da alıram eyni kateqoriyalı otaqdır. Burada niyə bahadır? Təbii ki, burada yer məhdudiyyəti yaranır. Yer məhdudiyyəti yaranır. Otellərdə otaqların sayı azalır və eyni zamanda ola da bilər ki, üst kateqori otaqlar qalır satışda. Təbii ki, həm bu yer məhdudiyyətindən irəli gələn bir şeydir, qiymət artımı, eyni zamanda otaqların kateqoriyasının dəyişməsindən də irəli gəlir qiymət artımı. Ona görə də dediyim kimi, mütləq şəkildə nə qədər erkən alsaz, bir o qədər qiymət baxımından o qədər irəli düşmüş olursunuz.